Allah öz səbrinə şəhidanalarına versin, dünyamızı düzəltsin, bu cavanları sağlasın, onlara yaman bin göstərməsin, müharibə göstərməsin, firavan büyüksünlər, ancaq şəhidlərimizi gəlsinlər, ildə yad eləsinlər, təzə şəhid verməsin Allah kəndi. Verənlərə də öz səbrindən versin Allah. Amin. Sağ olun, var olun, eyvah sağ olun, başla dünə dursun. Hamza nənə buradan, bala sağ olun. Allah Azərbaycanı qorusun, Allah ordumuzu qorusun, cəm sandıqları qorusun, Allah gözəl şəhidlərimizə qəlbələrini yerləri behişt olsun, Allah bir də vətənimizə müharibə göstərməsin, Allah cəm şəhid analarına böyük səbrini versin, çox sağ olun, Allah hürmət Arkadaşlar. Sen de dur şeyin. Gel. Kahraman kardeş. Değil. Allah'tan var. Ne işte? Bura. Bu arada.